Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin, Rusya ile Azerbaycan arasında pensiya təminatı sahesinde əməkdaşlığı nəzərdə tutan sazişin ratifikasiya edilməsini təsdiqləyib. Sənəd Rusiyanın rəsmi sənədlər internet portalında dərc olunub. Müqavilə 2022-ci il aprelin 26-sında Bakıda imzalanıb. Tərəflər Rusiya və Azərbaycanın ərazilərində əldə edilmiş pensiya hüquqlarının sığorta təminatının təmin edilməsinə görə maliyyə məsuliyyətinin bölüşdürülməsi barədə razılığa gəliblər. Sənəd bütün sığorta və sosial pensiya növlərinə şamil edilir.